Bu həftənin birinci günü Talehin Bağırovun atası və mənim atam getdilər Avtandil Ağayevin özünün qəbuluna ki, bəs bu nə məsələdir, niyə incidirsiniz uşaqları? Balasının canına and içib ki, mən Taleyə əl vurmamışam. Biz sanki iddia edirik ki, sən Taleyə döymüsən. Yəni, ona əziyyət eləmək, yalnız cismə əziyyət eləməkdən ibarətdir mi? Bu insanın qoluna sən hər dəfə Qobustanın binasına düşəndə, vəkindən görüşəndə və yaxud hansısa təşkilatla görüşməyə gedəndə aşağıda qandal vurulur məhbuslara. Sən bu insanın otağına daxil olub, otaqda qandalı tətbiq edirsən. Qanlı qandalı bir də. Köhnə və qanlı qandalı və çox sıx bağlayırsan qangren dərəcəsinə. Soruşduqda da deyirsən, buradakı nəzarət işçilərə xəsarət yetirərsən. Sanki çox qəddar, cinayətkar bir insandır, oradakı işçilərə də xəsarət yetirəcəkdir. Talib Bağırov da əvvəlki zənglərində də demişdi ki, biz Nardaran hadisəsində birbaşa şahid olduq, iki əməkdaşlarını öldürdülər, atdılar bizim dindarların üstünə. Gəncə hadisəsində də yenidən şahidi olduq, onu dolayısıyla əməkdaşlarını öldürüb, atdılar yenidən dindarların üstünə. Və dedi, mən bildirirəm ki, yenidən Avtandili öldürəcəklər, bu məsələni də atacaqlar biz dindarların üstünə.